Salam dostlar, Tarot Magie-yə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər, kanalımıza abunə olmağı, videolarımıza like atmağı və aşağıda yorum yazmağı unutmayın, çünki sizin yorumlarınız, şərhləriniz, o yazdığınız şirin sözlər, emoji-lər mənə motivasiya olaraq, enerji olaraq geri dönür, həmçinin də kanalımızın formalaşmasına formatını müəyyən etməyimə, hansı tipaş videoları sevdiyinizi bilməyimə və həmçinin də texniki problemləri gözümün necəyin. Çünki görmürəm, yəni baxmıram videolara. Siz bunu mənim görməməyə vəsilə olursunuz. Çox sağ olununuz. İcinmirəm əsla, yəni əksinə daha da sevinirəm. Çünki çalışdıqca düzəltməyə çalışıram əlimdən gəldiyə qədər. Kanalımızın tipaşı nədir? Büzərsə astroloji yorum, tarot şərhi, dəstə səslər, rituallar və daha da fərqli konseplər var ağlımda çünki kanalımız böyüsün, onları da edəcəyəm mütləq. Bir də şərait görürəm, yaxşı bir şərait əldə edim ə bu zamanda nə etmək yemin istərdim. Kanalımızı ə, dostlarınıza atsaz, onlarla paylaşsanız, onların da bürclərini, bürcünə aid çəkdim videoları özlərinə atsaz, sevinərdim. Ə, bir də nə deyim? Hə, bizim Instagram səhifəmiz var. Tarot Magie elə bu adlı bir Instagram səhifəmiz var. Orada da təqib edə bilərsiniz və ya, abunə ol sözünün kənardakı buton zınqırp butonu var. Ona basıb hər dəfə mən yeni video paylaşanda xəbərdar ola bilərsiniz. Sizə bildiriş gələcək ya da Tarot Magie-də də paylaşıram. Həmçinin dolunaylar haqqında da mən mat verirəm. Hə, gələk bu günün bürcünə. Oğlaq bürcü. E, 28 dekabr və 3 yanvar həftəsinə görə bizim oğlaqlar necə keçəcək? Bundan əvvəli həftədə dolunay var. Bununla ətrafımızdakı sevdiklərimizə, yəni ətrafımızdakı insanlar necə təsir edəcək? Bu haqqda danışım birinci. Ay şir bürcündə 2021-ə başlayırıq əyləncə, həyəcan, xoşbəxtlik hissləri bizim həyatımıza, yəni çəkəcəyimiz, bu enerjilər çəkəcəyimiz bir həftə olacaq. Həftə ə, günəş Uran üçcənin üçcəni ilə, yəni girir. Bu da bizim Uran, yəni bizim həm şura altımızı, həm də şur üstümüzü təmsil edir. Yəni ağlımızda bir sual varsa, bir insanla bağlı Yəni bilm, bilinməz ləhlərdə isə şüpələndiyimiz bir məsələlər var. Bu haqqında məsələləri dilə gətirəcəyik, qorxduğumuz məsələlər var, söhbət eləməkdən çəkindiyimiz və alınar-alınmaz deyə çəkindiyimiz məsələlər varsa, bunlardan haqqında danışacağıq və bu bu problemləri həll edəcək. Bunun üçün daha çox uyğun zaman, yəni tapa bilmirsənsə, ən uyğun zaman bu zamandır. Sualınız varsa, Patiye sorsun. Ənə sıra dəyişik mövzular, hadisələrlə maraqlanacağıq. Münasibətlərdə hərəkətlənmələr olacaq. Yeni bir şey öyrənmək və öyrətmək istəyi bizi xoşbəxt edə bilər qısa müddətli addımlar və ticarətlər ola bilər. Məsələn, sənət məsələsində hər hansı bir sahədə ə, sənət işinə, xobi olaraq məşğulsunuzsa, ə, bu sahədə xırda bir iş görmək istəyirsinizsə, addımınızı atın, ən uyğun zamandır və hətta bir də gördünüz ki, partlayış elədi, sizə böyük bir geri dönüş oldu. Həyatınızda böyük bir izlər buraxdı. 30 dekabr çərşənbə günü səhər tezdən 8 dərəcə altında Xərçəp bürcündə dolunay keçir. Bu dolunayda Venus Neptun düz bucaq altında dolunayə girir. Yəni Jupiter-in Uranisində onun əlaqəsi kənarda dik bucaq altında olduğu üçün 18 dekabr və bundan sonrakı ərəfələrdə bu enerjiləri həyatımızda hiss edəcəyik. Hansı enerjilərdə ətrafda olan o ciddi hərəkətlənmələr, hadisələr, problemlər və bunlara göstərilən reaksiyalar ola bilər. Məsələn, ölkəmizin gündəmi çox ə, belə ani dəyişən bir gündəmdir o gündəmdə olduğu üçün, yəni ə, biraz qadın və cəmiyyət problemləri ortaya atıla bilər. Çalışın bunları görməsən. Yəni əsebləşməyin, çünki yeni ilə xoş enerjiyə girməyimiz məcburidir. Ən azından mənim kanalımı izləyənlər üçün. Əm... Bir də U Venera ıı, pulu təmsil etdiyi üçün pul məsələlərində yeniliklər ola bilər. Yəni pulla bağlı yeni bir xəbər ala bilərsiniz və ya yeni bir ticarətə başlamaq istəyə bilərsiniz. Gələn il, yəni 2021-də. Çünki 2021 dəyişikliklər ilidir. Hə, bir də ən əsasa gəldik. <laughs> ən əsas yerə gəldik. 30 dekabr, 1 yanvar. Bu gecə, Yeni il gecəsi. Həmişə deyirlər ki, yeni ildə arzunu tut, arzunu tut. Bu səfər həqiqətən də tutun mən bunu istəyirəm ciddən çünki e, duaların e, daha da e, enerjisi olduğu bir zaman dilimidir. Yəni ağzınızın fal olacağı bir zamandır. Siz nə desəniz, ürəyinizdən nə keçirsəniz, onu həyatınıza çağırasınız. Ona görə də çoxlu dualar edin, hətta sevdiklərinizlə bağlı dualar edin. Çünki Azizə kartının enerjisində bu da Azizə də ki, biz nə bizdən bir şey istəyir, yəni bir şey vermək üçün. Məsəl üçün sizin pula ehtiyacınız var, sıxıntılıdasınız, sıxıntıda ola-ola birinə kömək edirsiniz, maddi kömək sıxıntıda ola-ola etmisinizsə, ona görə də sizə Azizə onun on qatını verir. Ona görə də bir şey istəyin və başqaları üçün də istəyin, yəni xeyr xaq enerjilərdə olun. Mütləq bir dənə, heç olmasa heç olmasa bir dənə arzunuz olsun, yəni gecə bu dekabr gecəsi, yeni il gecəsi. Bir də ayın 31-indən birnə keçən gecə duaları deyim, həm bir də yəni həmin an əsədə, yəni həmin gecə Mars da birlikdə günəşdədir. Ay da Marsdadır. İndi tərsə cümlə oldu. Mart ayında da ayıdadır, günəş də başladı. E, bunun çündə yanvar ayı, yəni o gecədən sonra yanvar ayı başlayır axı. Yanvar ayı ola bilsin bu pandemiya qurtarmaya bilər əksinə xəstəliklə bağlı biraz artış ola bilər. Ona görə də çalışın, qalın geyinin, qripə yoluxmayın və ya koronavirusa yoluxmayın. Maskanızı taxın, çox cəmiyyətdə həşr olunmayın, yəni insanların sıx olduğu toplumlarda iştirak etməyin, qaçının, özünüzə diqqət edin, sağlamlıqla bağlı, çünki bu yeni il həm vininiklərin ili idi, həm də üstümüzdə olan o mikrobları atacağımız bir il idi. Ona görə də xəstəlikdən qorunun. Gələk Oğlaq-Bürçünə bəs niyə təsir edəcək? Şəxsən sizdə təsiri nə olacaq? E, bildiyimiz kimi, yəni Oğlaq-Bürçü 28 dekabr, 3 yanvar. E, gündəlik həyatda lazımi işlər, edilməsi lazım olan işlər, tamamlanması lazım olan işlər varsa, həftəyə bunla başlayırsınız. Ya yəni, istəyirsiz bütün işlərinizi qutarsınız, həftəyə yəni rahatlayırsınız, rahat bir enerji ilə giriş edəsiniz. Yəni e, cümə, cümə axşamı günü. Vaxtınızı biraz e, işlərə Yəni ev işləri, əgər işdə işləmirsinizsə, işdə hər hansı bir işdə iştirak etmirsinizsə, o işlərə sərf eləyəcsiniz. Özünüzü yaxşı hiss edəcəksiniz. Gücünüzü topladığınız bir zaman dilimi olacaq ki, özünüzə güvəniniz artacaq, hərəkətlənmələr olacaq. Maddi məsələlərdə yeni fürsətlər əldə edə bilərsiniz. Özəl həyatınızda diri varsa onlar yəni əlaqəniz daha da güclədləcək. Həyata baxış tərziniz dəyişəcək. İstədiklərinizi yəni eyni səviyyədə olduğunu görəcəksiniz. Yəni həyata baxış tərziniz eyni olacaq. Arzularınız, istəkləriniz gələcək, planlarınız onu hiss edib daha da sevinəcsiniz. Evlisinizsə yəni bu halda sizə böyük tərəfi olacaq. Yəni yoldaşınızla münasibətiniz daha yaxşı olacaq, uşaqlarınızla da. Bir. bir də əgər ə, hər hansı bir ailə həyatınızda yəni uşaq qanınızın problemləri varsa və ya da ə, yoldaşınız yoldaşınızın ailəsi, atası, anası tərəfindən biraz problemlə, xoşagəlməz sözləri varsa, biraz onları bu reaksiyalara fikir vermin, yəni onların təsirindən düşməyin. Onlara, yəni mən bilmirəm, qırıcı sözlər deməyin, çünki ə, keçici bir şeylərdir, yəni bunlar. Sıff buna görə, yəni ininizi bərbad etməyin, yəni iş məsələlərində bəzi xəyal qırığıqları ola bilər. Xaridən gələn məsələlərlə bağlı biraz xəbərlər eşidib enerjiniz düşə bilər. Amma lakin burada səbirli olun, çünki yeni il, yəni sizin üçün ən şanslı, pul cəhətdən ən şanslı bürc sizsiniz yeni ildə. Ona görə də biraz səbirli olun. Sadəcə bu yeni ilin rəhəsinə qədər. Yəni Yanvardan sonraya buraxın o işləri. Əm, ay şir bürcündə girirsiniz. Yenilə ona görə də ki, əm, necə deyim, enerjiniz biraz xərsləməyə yönəlik olacaq. Məsələn, ailəyə və hər hansı bir insana hədiyyə almaq, ə, evə bir nəsə bir şey almaqla da ə, bağlı xərsləmələr edə bilərsiniz. Sanki deyə bilərsiniz, yoruldum, bir dəfə də mən xərsinlənirəm. Bunu deyə bilərsiniz, çalışın, sərtçivəli olun, çünki sizin pula ehtiyacınız var bunu etməyik. Gəlin görək indi ə, tarot nədir sizin üçün. Bu 28 dekabr, 3 yanvar həftəsi üçün. görə birinci kartı seçməniyəsən. Hı. Hmm. Hı. Hmm. Aha. Bu həftə ümumiyyətlə bu kartlar Müzisə eynidir. Hamısı barışıq, hamısı şənlik, şadlıq. Bu özünə atdığımla çıxardım. Demək, əsə karton deyir ki, həyatınızda bir münasibət varsa, bir e, insanla evlənisiniz və ya bir insandan sevgilisiniz və ya bir insan sevirsinizsə, həmin insanla bağlı biraz problemlər varsa, xətrinizə dəyən sözlər işdədilibsə və siz onun xətrinə dəyimisinizsə, zamana buraxmışsınız. Yəni Yəni yaz zamana buraxsınız, təzəlikçi olubsa, ya da zamana buraxmısınız, artıq effekti yerasınız. Həmin insandan bağlarınız, çünki çox güclüdür. Yəni nə qədər xətrinizə bir-birinizin dəyisəniz də, bir-birinizə görə bir insansınız. Ona görə də bir yerdə bir şey keçirə bilərsiniz, gəzməyə gedə bilərsiniz, görüşə bilərsiniz. Yəni bir şey ola bilər və bu enerjidən, bu enerjidən çıxasınız, yəni o insandan bağlı. O insanda çada sizdənin ortada birəs barışıq enerjisi var, yəni bunu sezsə. Hmm. Oh. Demək, pulla bağlı biri sizə vəd veribsə ki, hə, alınacaq, mən sənə kömək edəyərəm, bu bu cürdür. Pulla bağlı biri vəd verib sizə. Lakin bu alınmıbdır. Amma ə, Talih deyir ki, sakit ol. Bücü kartının enerjisi var. Yəni ortada bücü kartı bilir hamısının bunlardan belə olacağını bilir və öz enerjisi ilə bunu nəzərim, sadəcə müşahidə edir hələ ki. Və evrən elə bir enerji gətirəcək ki, sizin o alacaqlarınız var axı. Bu döyüşdə zəfər çalıb qayıdan insan, yəni siz o incidən insanın üzərində zəfər çalacaksanız, yəni. sadəcə səbirli olun. Bu sizin əlinizdə deyil bu zəfər çalmaq. Sadə zamanın əlindədir. Zaman sizə o şərait yaradacaq. Səbirli olun buraxın enerjilərə. O bəlasını bulacaq yani. Bu iki insan var, sizdən xoşlanır. Amma biraz başı qarışıqdır. Yəni əm... Biraz sanki vəziyyətindən xoşugəlir ki, rəmim belə qalsın, nəsa bir addım atmayım. Və ya yoxsa ki, iki insan arasında qalıbsa o bilmirsiz yənin yoxsa o birsinin. Yox. Bu cür e, problem varsa ortada, bu insanla e, əlaqəniz yaranacaq və hətta insana əlaqəniz yoxdursa, yəni e, e, çünki burada belə görsən ki, sanki sizin əlaqəniz yoxdur, amma ağlımda varsınız, eyni zamanda başqa biri də var ağlımda. E, və halından da məmnun, hələ bir dəyişilik eləmək istəmirəm. Sadəcə bu insana e, bir zəng edim, xəbərimi deyim, ala biləsiniz. E, bu insana əlaqəniz yaranacaq. Bunu ardına atmaq istəyirəm görüm. Nə olacaq da? Çünki iki seçim arasında qalan bir insandan danışdırıram. Hmm. Mənim də niyəsə bunu çəkmək istəyirəm. Aha. Bu insan iki insan arasında qalan bu insan siz sanki ətrafdakı təsirlərə də düşmüsüz. Ətrafda deyirlər, yəni siz artıq bilirsiniz bu məsələni. Ola bəs sizin sevgilinizin həyatında başqa biri var və fakt ki əm xoşlandığınız gözündə də, yəni qaraladığınız bir insanın həyatında başqa biri var. Sadəcə ətrafdan gəlir ki, ə, alınmaz, olmaz kimi tipaşlı sözlər gəlir. Siz də beyninizdə bu məsələni biraz mübahisə eləməlisiniz. Çünki o insan sizə atdımaça ya o insanla dalaşacaqsınız, ya barışacaqsınız. Bu hisslərinizdən əmin deyilsiniz. Məhkəmə kartı deyir ki, sizə O elə bir şey edəcək ki, siz etməyəcəksiniz. O elə bir şey edəcək ki, siz artıq qərarınızı onun etdiyi hərəkət vasitəsilə qəbul etmiş olacaqsınız. Yəni siz qərarınızı biləcəksiniz və ə, araba kartı böyük bir uğur deyir, yəni böyük bir uğur gələcək həyatınıza bu qərarla. Ə, araba kartı savaşıb uğuru əldə etmək, mübarizə edib uğur əldə etmək, yəni, dişinlə, dırnağınla qazıyıb əldə etməkdir. Əgər bu münasibətlə bağlı çox həziyyətiniz varsa, bu həziyyətinizin qarşılığını alasız. Yox, əgər münasibət təzədirsə və ya heç baş tutmursa, sadəcə sizin istəyiniz daha yüksəkdirsə, bu insana vas keçməyiniz, yəni bu insana kürəyinizi görməmə, hətta sizin egoğunuz, qürurunuz sımmaz bir dərəcədə də əksmə, yəni o insanı sındırmanız böyük bir, yəni bu bu tərəfdən yəni enerjilər daha yüksəkdir. Yəni o insan sanki sizə addım atacaq, siz artıq istəmirəm. Sağ olun. Deyirsiz, bağlayasız və yeni bir şeyə addım atmasaq, yeni bir insana də keçərik. Belə e, məndən bu qədər çox samimən dinlədiyiniz bütün oğlaqlar, e, kanalımıza abunə olma, videolarımıza like atma və yorum atmağı unutmayın. Dostlarınızla videolarımızı paylaşsanız, onlara öz bürclərini açsanız çox-çox çox sevinərəm. E, Özünüzə yaxşı baxın. Hoş gəlmirəm. Sağ olun.